Rusiya prezidenti Vladimir Putin Ukraynaya qarşı müharibədə səhv hesablama apardığını başa düşməyə başlayıb. Bunu Litva prezidenti Gitanas Nausėda da deyib. O, Putin'in ümitsizliyə qapıldığını və Rusiyanın bütün resurslarını və səylərini sosial ehtiyaclara məhəl qoymadan müharibəni davam etdirməyə yönəldə biləcəyini söyləyib. Məni narahat edən odur ki, Putin bu müharibə ilə bağlı hesablamalarda səhv etdiyini başa düşür. O, çarəsizdir. Bu o deməkdir ki, bütün səylərini və resurslarını müharibəni davam etdirməyə yönəldə bilər. Rusiya Federasiyasının iqtisadi və sosial ehtiyaclarını nəzərə almadan,